Ermənistan və Azərbaycan sərhədindəki sərhəd zastavaları hazırda SSR-nin 1975-1976-cı illərdəki hərbi xəritələri əsasında yerləşdirilib. Bu barədə Ermənistan baş nazirinin müavini Tigran Avinyan Azadlıq radiosuna müsahibəsində bildirib. Onun sözlərinə görə bu sərhədlərin son delimitasiyası və demarkasiyasına qədər müvəqqəti yerləşdirmədir. O qeyd edib ki, Ermənistan Azərbaycan sərhədlərinin delimitasiyası və demarkasiyası üçün iki tərəfli münasibətlərin olması zəruridir. Avinyan bu prosesin uzun vaxt ala biləcəyini vurğulayıb. Biz hələ Gürcüstanla bu prosesi tamamlamamışıq. Ancaq gec-tez bütün qonşularımızla bu prosesi keçməliyik deyə Erməni nazir müavini bildirib.